Bugün Prezident Administrasiyasının karşısında müxtəlif illərdə qeyri-döyüş şəraitində həlak olmuş əskərlərin valideynləri aksiya keçiriblər. Həlak olmuş əskərlərdən birinin anası deyib ki, onun oğlu 2018-ci ildə komandiri tərəfindən qətlə yetirilib. Ancaq heç bir sübut olmadan istintaq orqanı onun intihar etdiyini bildirib. Valideynlər övladlarına şəhid statusunun verilməsini tələb ediblər. Mən bilmirəm, mənim oğluma qaytarın. Ben diyorum, benim oğluma evimden aparmışsınız əskər, vətənə xidmətə, benim oğlumu universitet bitirib oğlum, idmançı, 2018'de komandiri tərəfindən qətlə yetirilib, iki ayın əskəri, idmançı, dizoiz medalları, diplomları, benim oğlumu Zakatalı'da. Sərhəd qoşununda? Bəli, sərhəd qoşunu, sərhəd qoşununda hər gün əskər ölür. Hani elçin buluyor? Sizden bir şey soruşum. Rəydə sizə yazmışdı, yazıblar ki, avtomobildən özünü atıb. Yok, yok. Rəy yazmış. Özünü vurub. Öz-özünü güllənir. Bəli, öz-özünü vurub. Heç bir sübut yoxdur. Silah da əl izi yoxdur. Qanı izi yoxdur. Heç nə yoxdur, sübut yoxdur. İki ayın əskəridir. Gedən günü Balakənə. Qətlə yetirilir. Bir gecə yatmıyor çatda. Beşinci zastavada gecə yatmıyor. Vurublar uşağımı. Deyir ki, öz silahı hardan oldu? Zastavanın. Bəli. Gedən günü Balakəndə 5-ci zastavada. Heç kim cavab vermir buna. Elçin Quliyev, Xanlar Vəliyev öpbasını elədi oğlumun ölümünü. Başına dönümsə, ancaq sənin səsin gəlir. Azərbaycan. Tələb eləyirəm. Mən oğlumu tələb eləyirəm bu vətəndən. Bu hökumət işçilərindən. Mənim oğlumu evdən əskər aparıblar. Mənim oğlum kartof satmağa getməmişdi. Vətənə xidmətə getmişdi. Mənim oğlumun haqqını versinlər. Haqqını vermirlər. Özünü versinlər. Mənim balamı versinlər. Mənim oğlumu versinlər. Xanım, övladınız yeganə övladınız idi. Bəli, bir oğlum var idi. Bir oğlum var idi. Mən idmançı oğlum. Hamının dərdi birdir. Bütün bu valideynlər balalarının haqqını istəyir. Hamımız balalarımızın haqqını istəyirik. Saxlamışıq, böyütmüşük, əziyyət çəkmişik. Balamızı vətənə xidmətə göndərmişik. Qaytarsınlar balamızı. Ya da balamızın haqqını versinlər. Qanunda dəyişiklik eləsinlər. Bir dənə dəyişiklik. Əskər formasında rəhmətə gedən bala şəhiddir. Türkiyədəki kimi əskər formasında rəhmətə gedən ölən şəhiddir. Bizim balalarımızı şəhidliyin versinlər. Biz tələb eləyirik. Əskər ölməz, şəhid olar. Bizim səsimizə səs versin hökumət, prezident İlham Əliyev. Mehriban xanım, ana deyil. Mehriban xanım, haradasan? Səs ver səsimizə. Mehriban xanım buradan hara gəlir? Hanı Mehriban xanım? Ana deyil o da, onda balalar var. Hanı mənim balam? Ümidimiz gələn balalarmış. Bir dənə balam, ümidim gəldi, atası da xəstə. Bir dənə ümidim ona gəlirdi mənim. Baş düşməyirdi. Şəxsən mən belə başa düşürəm ki, hüquq mühafizə orqanları bizi prezident abanın qarşısında görməkdən utanırlar. Ona görə bizim qarşımız burada kəsirlər, bizi bırakmırlar ora. Niyə biz burada niyə dayanmalıyıq? Mən belə başa düşürəm. Mən axmaq oldum, uşağım əskər göndərdim. Mən axmaq oldum. Kür mənim başıma, mən oğlum əskər qoydum. Pul verib saxlatardım gərək, rüşvət verərdim. Onlar rüşvətlə boğulsunlar, Allah olan bəl.